Könlüm düşüb ardınca gülüm, dərbədər oldu. Səndən sonra gəl gör mənə zalim, nələr oldu. Məcnun qamı Leyladan əgər çöllərə düşdü, mən bəxti qaranın qəmi ondan bətər oldu. Göz gördü, ürək titrədi, halım dəyişildi. Əvvəl belə fikr etdim ürək, bəxtəvər oldu. Rüsvayı cəhan eylədi axir, məni getdi. Bir beylə təlaş eyləmağım, bisəmər oldu. Fəryadı fəqanım, əgər əflakə ucaldı, bu nalələrin baisi o fitnə gər oldu. Gəldi yuxuma bir gecə o sərvi xəraman, söz söhbətimiz başlamamışdan səhər oldu. O dilbəri məhpərə qara zülfünü açdı, bir tel üzə düşdü, gecə şəqqol qəmər oldu. Mən istəmədim sirrimi dildən dilə düşsün, amma məni rüsva eləyən çəşmi tər oldu. Pərvanə sifət eşq oduna yandım alışdım, uydum o yanan sözlərə ümrüm hədər oldu. Divanə kimin çöllərə avarə dolandım, qəm qüssə bu çöllərdə mənə həmsəfər oldu. Ümrümdə furuq olmadı rahat qəm əlindən, axırda qocaldan məni qəm qüssələr oldu.